Təkcə bir zülalın əmələ gəlməsi üçün 5 müxtəlif şərt mütləq eyni anda gerçəkləşməlidir. Diqqət! Bu dəlillər təkamül nəzəriyyəsini təməldən yox edir. 1. Təbiətdə 200 növdən çox amin turşusu var. Zülalın əmələ gəlməsi üçün yalnız lazımi 20 növ amin turşusu seçilməlidir. Bunlardan başqa əlavə bir dənə belə amin turşusu zəncirə qoşulsa, zülal əmələ gəlməz. 2. Seçilən 20 növ amin turşusu mütləq doğru ardıcıllıqla yan-yana gəlməlidir. Belə ki, lazımi bütün şərtlər əskiksiz olsa belə, təkcə bir amin turşusunun öz sırasında olmaması zülalın əmələ gəlməməsinə səbəb olacaq. 3. Zülalı təşkil edən amin turşuları mütləq sol əlli olmalıdır. Sağ əlli və sol əlli amin turşuları eyni xüsusiyyətlərə sahib olsalar da, bir-birinə əks istiqamətlidirlər. Əgər düzlüşdə bircə sağ əlli amin turşusu belə araya girsə, həmin zülal yararsız molekul yığınına çevrilər. 4. Amin turşuları yalnız peptid rabitə ilə birləşirlər. Molekullardakı atomlar əsasən kovalent rabitə ilə bir-birinə bağlanır, ancaq amin turşuları fərqli xüsusi rabitə olan peptid rabitə ilə birləşirlər. Zülal molekulundakı bir amin turşusunun digərinə fərqli rabitə ilə bağlanması bu molekulu yararsız hala gətirər. 5. Bir zülalın əmələ gəlməsi üçün amin turşuları mütləq xətti ardıcıllıqda olmalıdır. Yəni, amin turşusu zənciri şaxələnən, əlavə zəncirlər əmələ gətirən quruluşda yox, ard-arda birləşən düz quruluşda olmalıdır. Təkcə bir zülalın əmələ gəlməsi üçün saydığımız bütün şərtlərin hamısı əskiksiz gerçəkləşməlidir. Bütün bu şərtlərin təsadüfən gerçəkləşərək bir zülal molekulunu meydana gətirməsi ehtimalı sıfıra bərabərdir.